Avropa İttifaqı Belarusu Ukraynadakı münaqişə vəziyyətində təcavüzkar hesab edib. Qurumun bəyanatında qeyd olunur ki, Ukraynada baş verənlər beynəlxalq hüququn və BMT nizamnaməsinin kobud şəkildə pozulmasıdır. Avropa və qlobal təhlükəsizlik və sabitliyə xələl gətirir. BMT Baş Assambleyasının ötən həftə qəbul etdiyi qətnamə beynəlxalq ictimaiyyətin Rusiyanın təcavüzkar müharibəsinə qarşı həmrəy olduğunu göstərdi. Rusiya Belarusdakı rejim ilə birgə insan itkisi, yaralanma və dağıntılara görə məsuliyyət daşıyacaq deyə bəyanatda bildirilir. Qeyd edək ki, Belarus hakimiyyəti dəfələrlə bəyan edib ki, Rusiyanın Ukraynadakı hərbi əməliyyatlarında bir nəfər də olsun Belarus əskəri və ya hərbi texnikası iştirak etmir. Amma Belarus prezidenti Aleksandr Lukaşenko Ukrayna ərazilərinin öz ölkəsindən raket atəşinə tutulduğunu etiraf edib.